Salam, hər vaxt o seyir gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmşək kimisin qarşınızdayım. İzləyicilər, dünən ayın 26-sı Space Technic alanında Pənah Hüseynov, Sərdar Caraloğlu, Razı Nurullayev və Abtalub Səmədov, bir də Tofiq Mərim, köhnə Xarici İşlər Naziri, debat keçirilib. Mən verişə başlamamışdan əvvəl sizə bir video qoyacağım, xahiş edirəm. Sona dək izləyin, sonra mən öz sözümü deyəcəm. Erməni qrupunun kongresdəki fəal üzvü olan Biden'in Amerikasını təhlükə saymalıyıq, yoxsa bizə müəyyən mənada o qədər torpalarımız azad eləmək imkanı verən Rusiya. O imkanı Rusiya mı verdi? Şübhəniz olmasın, Rusiyanın razılığı olmadan... Azərbaycan ordusunun belə deyək, şücaəti nəticəsində bu baş verdi. Yalta konferansında bu ərazi Rusiyanın ərazisidir. Və itirdiyi hər kilometrin üstündə Rusiya qırğın törədir. Rusiya imkan verərdim ki, nəzarətə çıxsın. Müstəqil bir dövlətdir. Birləşmiş Millətlər Təşkilatından müstəqil dövlət kimi tanınır bütün dünya tərəfindən. Buyurun. Bir dövlətin, siyasi partiyasının öz müstəqil dövlətlərinin imkan verir. Nə imkan verir? Bir dəqiq imkan verir. Bizim bir kuk edirsən. Bir dəqiq imkan verir. Rusiyanın azı... Bir dəqiq kulağa... İmkan verir bir dəqiq. Abi bir dəqiq otursun, sakin dur. Sakin dur, çocuğum kutları. Sesin özü hoş gelmez. Sakin dur, çocuğum kutları. Ha sen serenledin, kulağı astın ben. Sen de kulağı astın. Buyurun, ben parasını karşı edin. Buyurun. Eleştirme onun yerini. İmkan verir sözümü de. Buyurun, buyurun, fikriniz tamam. Söz demeyi istersen, ağlına güvenirsen, kulağı sahra kadar diye bir soru edin. İndiki şeraitte bizim için en tehlikesiz Rusya'dır. Yanvarın 21'inden sonra Amerika'nın tutacağı mövkeni hele biz gözlüyek. Gelbin bize karşı eliyeceklerini gözlüyek. Gözümüzün kapandı, gözü çıkan kardeş var. Kosova'nın, Serbiya'nın bak. Hə, izləyicilər. Abtalub Səmədov, gözü ilə görən oğraş. Deyirsən ki, bizə ən yaxın Rusdur, Rusun sayəsində biz utduq. Orada, bəli, Sərdar Caloğlu yaşlıdır. Pənah Hüseynovla Razı Nurullayev var, Bayram Nurulun qardaşı. Helə şərəfsizi niyə qoydunuz danışmağa? Götürüb başına bir dənə onun su butulkasından zaddan vura bilmirdinizmi? Ay be qeyrət, 3000-dən çox şəhid verdiyə. Deyirsən ki, yox, ruslar butdular müharibəni. Ay oğraş, deyirsən ki, ermənilər gəlir gəlsin, onları da qəbul eləməliyik. Sən iqtidar yönümlüyü Alyans Partiyasının sədrisən. Sən bilirsən kim olmuşsan. Bəlkə cəmaat bilmirsə, mən sənin tarixi indi deyəcəm sən kim olmuşsan. Abtalub Səmədov, Rövşən Cavadovu yerini satan oğraş. Onun ölümünə ilk fərmanı verənlərdən biri sən olmuşsan. Oğraş çox boy oğlu. Rusa erməniyə belə canın yanırsa, götür gəl evvə sal gilən. Götür gəl evdəkiləri xanımların yanına sal gilən. Bu nə deməkdir orada danışırsan? Razı Nurullayev. Danışanda xalqa tərəf danışırsan, bu bir qeyrətin hələ həmin deyən kimi ağzını yuma bilmirdinmi? Pənah Hüseynov, orada deyəmirsən köhnə bir qoca küy yatan toyuqlar kimi, niyə qoyursunuz bunu belə şərəfsizlər danışsın, hə? Yalan danışıram, bəlkə düz danışmıram. Tofiq Zülfüqarov indi Skype vasitəsilə efirə çıxmışdı. Tofiq Zülfüqarov yaxında olsaydı, mən əminim ki, vurub dağıdardı bunun ağzı burnunu. O 3000 şəhidlərə görə Sərdar Caloğlu indi yaşlı adamdır. Söz deyə bilmir. Pənah Hüseynovla Razı Nurullayev, tüpürüm o vəzifəyə, tüpürüm o mandata, o 3000 şəhidimizə görə, bu qədər olan qazilərə görə, niyə vurub bu Abtalub Səmədovun ağzı burnunu dağıdmadı sən? Bu kimdir, bu haranın tulasıdır ki, bugünkü gün deyil ki, yox, Rus bizim qardaşımızdır, Türk bizim heç nəyimizdir. Niyə yol verirsiniz? Pənah Hüseynov, boş-boş danışmağın da öyle, sən ömrü boyu elə satqın olmuşsan. Gərək sən orada tutulmaqdır, yaxınlaşıb buna bir dənə şillə vuraydın. O 3000 şəhidlərimiz qanı hesabına, qazilərimiz bədənləri hesabına torpağa almışdılar. Yoxsa deyəmirsiniz, bir dılğır oğlu dılğırın dediklərinə qulaq asırsınız. Yalan danışıram. Siz əgər bir debatda içinizdə olan bir oğraşı, faşəni ağzını yuma bilmirsinizsə, siz kimsiniz onda?
Siz orada nə poxa dərmansız. Mən şəxsən Sardar Cəlalovun yaşı var, yəqin yaşı 60-dan yuxarıdır. 60-dan yuxarıdır. Görmürsən bunu kimi satqınlar elə bizim şəhidlərimizin, bizim qazilərimizin qanını elə bir ruslara qurban verirlər də. Aç qulağı və eşit. Rövşən Cavadovu satan oğraş, gözü ilə görən nəsindəki arvad uşaqlar fahişə, rusa belə can yandırırsansa, əvvəl gətir evində bir gün qonaq qalsınlar, sonra gedib həmşəli orada otursunlar. Şərəfsiz köpəy oğlu. Space Tenekalanda o zar var ya, o zar aparıldı səhv eləmirəmsə, o verirəşidir, zardı səhv eləmirəmsə, adını bəlkə də səhv deyə bilərəm. Heç olmasa sən bunun ağzını yumaydın. Hə? Sən də cavab verə bilmədin. Başqa vaxt xalqın tərəfindən xalqın sözünü deyirsən. Bir dənə şərəfsiz beqeyrət, bir deputat, bir partiya sədri, bir partiya sədri və bir aparıcını gör necə ağzını yumur. Niyə yol verirsiniz? Bax, belə yerdə deyiblər. Deyirlər meşəyə yığışırlar, deyir, sapı özümüzdən, baltadır, sapı özümüzdəndir. Bunu kimi oğraşlar olmasaydı, biz 12 rayonumuzun 12-sünü də hamısını alardıq. Əzləyicilər, gecək Seyna Maksud Mahmudov artıq əsiyi danışır. Mən bunun çıxışlarına tapın, Space kanalında gedib. Bu verişə axıra kimi baxın, sonra görün ki, bu faşə, bu erməninin belindən, erməninin qarnından çıxan fahişə. Görün bizim şəhidlərimizi, bizim əskərlərimizi, türk qardaşlarımızı necə təqdir eləyir. Bax, mənim sözüm bu. Nə qədər ki, bizim içimizdə belə oğraş götürənlər var, biz tam qələbəmizi qeyd eləyə bilməyəcəyik. Gecə öz xeyrə qalsın, əzizləyicilər. Sağ olun.